Bu mənim deyir, bizdə necə hakimiyyət lazımdır, xalq cəbhəsi kimi? Yox, xalq cəbhəsi kimi hakimiyyət lazım deyil. Bir hakimiyyət özünü qoruya bilmir, o xalqa lazım deyil. Xalqın etimadını qorumaq lazımdır. Xalqın əmanət, hakimiyyət, seçki yolu ilə verilən hakimiyyət, formalaşan hakimiyyət, hakimiyyətdə olanlara verilən əmanətdir. Xalq, ay, nə gözəl yaraşır, xalqın əmanətidir. Ona görə də dostlar, xalqın əmanəti yeri qoruyasan. Təbii ki, xalq cəbhəsinin hakimiyyəti o təkrarlana bilməz olmamalıdır. Xalq hakimiyyəti idi, milləti sevirdilər, çalışırdılar nəsə qulluq edəsinlər, böyükdə gördülər 11 ayda, amma hakimiyyəti qoruya bilməyəsənsə, bax, bu nəticəni verəcək. 11 aylıq bütün uğurlar hamısı üstündən Heydər Gorbacov yazı qol çəkdi, Xəçədi getdi. Aha, burada Elnur bəy soruşur ki, Qurban bəy xalq parlamentində vəziyyət necədir? Eşq olsun. Xalq parlamentində vəziyyət əla. Nizamnamənin deməli müzakirəsi gedir. Yoldaşlar görək. Təhsilə qrupunda hər gün müzakirələr gedir. Bizdə elə bir iki qrup var, bir təşəbbüs qrupu var. Xalq parlamentinin təşəbbüs qrupu. Biz sənədlər orada ilkin layihəsini hazırlayırıq, onu bir ötürürük. Təhsilə qrupuna, orada ələvələr, müzakirələr, ələvələ təşkilatlar var, onlar müzakirə olunur, nəzərə alınır. Təşəkkürlər, minnətdarım, çox sağ olun. Ondan sonra biz indi izlasın, növbəti izlasın vaxtı müəyyənləşdirəcəyik təhsilçilərin toplantısını ki, orada həm Xalq Parlamentinin təhsil bəyanatını təqdim edəyək. O bəyanatda da bir neçə bölmə var, birinci bölmə. Xalq parlamentinin yaradılmasına zərur edən şərtlər orada təsir olunub. O sənədi mən hazırlamışam. Əsas bazasını yoldaşlar sağ olsunlar. Gecə gündüz çalışıb üstündə onu kamilləşdirmişik. Müxtərəf təşkilatlar ələb olub ora. Deməli, niyə sualına cavab verilib ki, ölkədə İstər prezident seçkiləri, istər parlament seçkiləri, son 30 ilə bütün seçkilər saxtalaşdırılıb. Azərbaycan xalqı faktik olaraq öz suveren hüquqlarından məhrum edilib. Xalq idarə olunmur, onun təmsil edən orqanlar yoxdur. Xalqın adından cinayətkərlər danışırlar, onun sərbətlərin taliyyə-taliyyə. Ona görə biz məcbur olmuşuq bu parlamenti yaratmağa. İkinci bölmə parlamentin funksiyaları, vəzifələridir. Məramnaməsi, yəni ki, hansı işləri görmək üçün biz bu parlamenti yaratmışıq və orada bütün sadalanıbdır xalq parlamentinin vəzifələri, hansı işlərə görəcəyik və bir hissədə ki, hansı üsullarla görəcəyik, hansı strukturla görəcəyik, orada bəyənləmədə bu geniş şərh olunubdur. Çox tezliyindən artıq rəsmi olaraq elan olunacaq. Və ardınca dostlar, təşəbbüs qrupu həm də Xalq Parlamentin nizamnaməsini... Qalabar, vaxtınız xeyir olsun. Öz istəyən qonaqlarımız bizim daxil olub. Mən ayrılmalıyam sizdən. 5 dəqiqədə 100 bin çatırın sonra. Deməli, ikinci bir böyük bir sənət hazırlayırıq. O sənət Xalq Parlamentin nizamnaməsidir. O nizamnaməni də əkin layihəsinin hörməti Əl-Hüsəd Sadıqlı hazırladı. Tura Sadıqlı'nın atasını tanıyırsınız siz. Onun üstündə neçə gündür, gecə gündüz iş edir. Avropadan hörmətli Ataxan Əbilov qoşulub, Teymur bəy qoşulub. Hər gün Əli Quliyev Kiyevdən, Tura Sadıqlı Avropadan, müxtəlif yoldaşlar, mütəxəssislər nizamnamə üstə işlədik, onun layihəsini təqdim elədik təhsilçilərə. Namizəd bəy Bakıdan. Bəli, bəli, Namizəd bəy Bakıdan sağ olsun. Bizim söhbətimizi dinləyirlər, artıq yoldaşlar toplaşıb eclasa yavaş-yavaş, mən sizdən ayrılmalıyam birazdan. Deməli, müxtəlif təşriflər var. Təbii ki, heç bir şey kamil deyil, kamil olan tək Allahdır. Mütləq olan tək Allahdır. İstənilən sənədin müxsuru var, reyibi var. Hələ bir cür onu baxır, hələ bir cür onu, məsələn, mənim deyək ki, ifadə tərzimi sən bəyənməyə bilərsən, bir başqasının ifadə tərzimi mən bəyənmirəm, belə şeylər olur. Amma əsas ehtibarilə nizamnamə kifayət qədər əhatəli hazırlanıbdır. İndən nəyə bilərsiniz ki, yəni biz xalqımıza elə sənədlər təqdim edəcəyik ki,
sizin müqayisə imkanınız olacaq Azərbaycanda parlament adına fəaliyyət göstərən bu kultur dəstəsi kimdir? Onlar hansı işləri görürlər? Biz kimi, biz hansı işləri görə bilərik və təşkilə təşkil edirik? Eləcə də dostlar, bilirsiniz ki, bayaq mən Azərfirmimdə efirimizin əvvəlində dedim, Azərbaycan xalqı Avropa parlamentində təmsil olunmur. Artıq bir olacaqdır ki, dayandırıblar səs vermə hüququmuzu və s. Dərdimizi biz deyə bilmirik. Həm də bu zərurətdən doğdu xalq parlamentinin yaradılması. Mən ümid edirəm ki, biz xalq parlamentini dərhal yaradıb, keçirməli qeydiyyatdan, inşallah keçirəcək yolunu qeydiyyatdan və bizim Avropada olan gənclərimiz gedib oturacaqlar Avropa parlamentində Azərbaycan xalqını rəsmi təmsil edəcəklər. Çünki mülki və siyasi hüquqlar haqqında beynəlxalq pakt var. O pakta görə hər bir xalq suveren hüquqlara malikdir. O da o deməkdir ki, hər bir xalq özünün idarəsini formasın, özünün dövlət quruşunu özü müəyyənləşdirir. Bu günlər Azərbaycanda fəaliyyətdə olan hakimiyyət bizim xalqın hakimiyyəti deyil. O hakimiyyətdə zəbt olmuş cinayətkar dəstədir. Ona görə biz belə qərar gəlmişik ki, bu parlamenti hazırlayaq, beynəlxalq aləmə təqdim edək. Azərbaycan xalqı beynəlxalq təşkilatlarda təmsil olunabilsin. Sizin səsinizi dünyaya çatdıra bilək və mən qətə əminəm, çox ümid edirəm ki, Azərbaycan xalq parlamenti dünyanın bütün beynəlxalq təşkilatlarında sənin əsl səsin olacaqdır. Sənin dərdini, problemlərin dünya xayqıran insanların topusu olacaqdır və sən ondan fəxr edəcəksən. Bu bir tarixdir. Biz hamımız tarix içində yaşayırıq, fəaliyyətdəyik. Bəzən insan içində olduğu prosesin real qiymətini bilmir. Yalnız zaman keçdikdən sonra, müəyyən məsafədən sonra dönüb baxırsan arxaya, öz eyblərini, səhvlərini görürsən. Bizim təbii səhvlərimiz var, olacaq bundan sonra da. Xalq parlamenti yerində deyirəm, hamımız sizlər kimi nə ideal insan var, nə ideal təşkilat var, amma qətə əminəm ki, adım kimi əminəm ki, xalq parlamenti Azərbaycanın Milli Məclisindən də, Azərbaycan xalq parlamentinin nümayəndələri bu günləri parlament adlanan o xanada oturublar ki, təyin olunublar. Onların hamısına savadlıdırlar, əxlaqlıdırlar, şərəflidirlər, səviyyədir, ləyaqətlidirlər və onlar dövləti, xalqı və sizi onlardan çox sevirlər. Bunu tezliklə konkret əməlimizdə biz görəcəksiniz. Minnətdaram hər birinizə. Dostlar, mən TikTokda olan tamaşaçılara bir daha təşəkkür edirəm. Var olun deyirəm, çox sağ olun. Gənclər, vaxtınız boş yerə keçirməyin. TikTokda, başqa sosial şəbəkələr də savad qazanmaq üçündür. Məlumat əldə eləmək üçündür. Dünyanı tanıma bilmək üçündür. Özünü tanımaq üçündür. Boş yerə vaxt itirməyin. Bugün TikTokda itirəcəyiniz bir saat mənasız vaxt gələcəkdə 40 il sizə əzabla yaşamağa başa gələcəkdir. Ona görə də mən sizi dəvət edirəm. Azər Freedom'ın, Azər Sözün, Ava Medianın, Ayvazoğlu TV-nin verişlərini izləyəsiniz, abunə olasınız, paylaşansınız. Öpürəm sizi, bağırma basıram. Gizləriniz xeyrə qalsın. 100 min bəyənməni keçdi. Bizimlə toplantımız artıq başlayıq.